Doğrudan mı parlament hakimiyyətin güclü və qüdrətli qurumudur? Doğrudan mı prezidentlər, hökumətlər millətin parlamentə seçdiyi vəkillərinin qarşısında hesabatlı olurlar? Bizim parlament adlandırdığımız Milli Məclisdə əyləşən insanlar kimin vəkilləridir? Biz işin əslini öyrənməyə çalışdıq. Parlament sözü parle, fransız dilində danışmaq sözündən götürülüb. Yəni bu məkan qızğın müzakirələrin getdiyi yer anlamına gəlir. İdealda hakimiyyətin iki əsas qolundan biri olan və cəmiyyətin bütün siyasi tərəflərinin baxışlarını təmsil edən parlamentdə mübahisələrdən və müzakirələrdən keçərək vətəndaşların maraqlarına xidmət edən qanunlar qəbul olunur. Azərbaycanda isə parlament özünün əsas mahiyyətini itirib. Yəni Azərbaycan parlamenti hakimiyyət səlahiyyətindən və icra edici hakimiyyəti sorğulama haqqından məhrum edilib. Dolayısıyla xalq da seçim və parlamentdə təmsilçilik hüququndan məhrum olunub. Parlament həm də azadlıq məsələsidir də. Bu ləyaqət məsələsidir. Bu xalqın sayılması məsələsidir. Yəni bu bizim azad olaraq idarə etmədə, öz icarə olunmağımızda nə dərəcədə iştirak edib etməmək məsələmizdir. Yəni, ümumiyyətlə, sistem bizi belə deyə də fərd olaraq, vətəndaş olaraq adam yerinə qoyur, yoxsa qoymur. Mən bunu məsəl üçün belə görməmişəm. Amma bizim aldığımız mesaj ondan ibarətdir ki, yuxarıdan bizə deyirlər ki, siz parlamentə layiq deyilsiniz, özünüzün parlament olmasına. Yəni, mən hətta bu mesajı alıram ki, siz mədəni xalqı deyilsiniz. Çünki mənim anlayışımda mədəni xalqın öz parlament olmalıdır. Yəni, necə olur, qonşu ölkələrə olur, onlar bacarır, biz bunu bacarmırıq. Xalq arasında parlamentə bəzən prezident aparatının notarial xidməti idarəsi deyilir. Bu deyim həm parlamentin təyinatla formalaşmasından, həm də deputatların davranışlarından qaynaqlanır. Milli Məclis qanunverici hakimiyyət olaraq idarə edici hakimiyyətdən hesabat tələb etmək əvəzinə, əksinə onun tələblərinə cavab vermək üçün 2019-cu ildə özünü buraxdı. Özü də bunu müzakirə açmadan birbaşa səs verməyə qoyaraq etdilər. Azərbaycan Respublikası Konstitusiyasının 98.1. maddəsinə əsasən Azərbaycan Respublikası Milli Məclisinin buraxılması və növbədən kənar seçkilərin təyin edilməsi barədə Azərbaycan Respublikasının prezidentinə müraciət edilsin. Sualı sonra, sualı sonra verək. Siz nə yerinizə danışdınız? Burada çıxış edənlər hamısı dedi ki, daha da fəaliyyətini yaxşılaşdırmaq üçün biz indiyənə kimi, yəni parlamentdə elə bir şərait yaratmışıq ki, bir krizis yaranıbdır. Nəyə görə bu mümkünsüzlük sözü belə yazırsın? Bir tərəfdən deyirsiniz ki, sosial şəbəkələrdə, mətbuatda ədalətli olmayan fikirlər sürülür. Bu tərəfdən də özümüz həmən o məsələni deyirik. Söhbət ondan gedir ki, çıxış edənlərin hamısının çıxışında bu xüsusi qeyd olundu ki, biz işləmişik, cənab prezidentin fəaliyyətini dəstəkləmişik, heç bir, elə bir hal olmuyor ki, biz ona zidd getmişik. Sizə də maraqlı olar deyə Səudiyyə Ərəbistandakı parlamentin nümunəsini misal göstərək. Səudiyyə Ərəbistanda teokratik monarxiya quruluşudur və dövlət başında kral durur. Burada qanunvericilik hakimiyyət rolunu kralın birbaşa təyinatı əsasında 150 nəfərdən formalaşan Əş-Şura Məclisi həyata keçirir. Azərbaycan Konstitusiyasında isə parlamentin birbaşa seçkilər əsasında formalaşdığı təsbit edilsə də, reallıqda total saxta seçki ilə, yəni Səudiyyədə olduğu kimi təyinatla formalaşan parlamentə insanların inamı yoxdur və bu inamsızlıq nəticə itibarilə parlamentin legitimliyi sual ortaya çıxır. Bu parlament ümumiyyətlə legitimdirmi? Yəni o deməkdir ki, bu parlamentin parlament olmaq üçün mənəvi haqqı çatır. Yəni o deputatlar orada yığışıblar, onlar bizə hansısa qanun qəbul edə bilərlərmi? Niyə görə? Yəni ki, adama deyərlər, sən kimsən ki, mənim üçün həyatımda hansısa bir norma yaradırsan, mənə hansısa bir təhsilvi belə al, sərhəddi belə keç, belə xəstəxanaya get. Yəni sənə kimsə seçməlidir də bu ixtiyarı verməlidir. Və belə bir şey yoxdur da, bunlar, biz bunu seçməmişik, demək biz bunların belə bir mənəvi haqqı yoxdur. İndi bəzən deyirlər ki, yox, siz bunu faktik olaraq bu qanunlarla yaşayırsınızsa, deməli, haradasa bunun legitimliyini tanıyırsınız. Bu da yanlış fikirdir, çünki legitimlik gərək tam könüllü olaraq ifadə olunsun. Bu da ancaq ədalətli, azad seçkilərlə ola bilər.
Bizdə isə baş verən total bir saxta bir seçki olur, tamaşa olur, qeyd elədiyim kimi. Və o da repressiv aparatın təhdidi altındadır. Yəni burada könüllülükdən söhbət gedə bilməz. Burada sadəcə olaraq gücsüzlükdən və çarəsizlikdən doğan bir boyun əymə var. Əvvəlki dövrlərdə indi fir deyil, bəzi deputatlar bir qədər yaxud da ki tamamilə seçicilərdən uzaqlaşmışlar. Heç öz dairələrinə baş çəkmirdilər. Problemlərlə maraqlanmırdılar. Öz şəxsi problemlərini ortaya qoyurdular. Buna da son qoyulmalıdır. Əvvəllər belə hallar kifayət qədər çox olubdur. Öz qohumlarını vəzifələrə yerləşdirmək, hansısa torpaq sahələri əldə etmək, hansısa biznesə dəstək göstərmək və s. və ilaxır da mən dərinə getmək istəmirəm. Ona görə yeni tərkibdə formalaşan Milli Məclis mənəvi cəhətdən qüsursuz olmalıdır. Prezident dərinə getmək istəmir, çünki onun dərin dediyi problemlər əslində çox üzdədir və hamı da bunu görür və bilir. Sadəcə parlamentin total saxtakarlıqla formalaşması və təyin olunan deputatların korrupsiyalaşması birinci şəxsin dilindən səslənərsə, bu doğrudan da daşları yerindən oynadar. Deputatın yiyəsi kimdir? Sualı Milli Məclisdə boş yerə qaldırılmamışdı. Biz burada nə görürük? Polisin yiyəsi var. Amma deputatın yiyəsi yoxdur görünür. Bu nə deməkdir ki? Milli Məclisin yiyəsi yoxdur, deputatın yiyəsi yoxdur. Deputatın yiyəsi, Milli Məclisin yiyəsi xalqdır. Biz bilirik deputatların yiyəsi kimdir. Yəni, sizin necə məsəl üçün yiyəviz xalqdır ki, siz heç öz iclaslarınızı canlı olaraq insanlara göstərə bilmirsiniz. Yəni, bundan qorxursunuz, risk eləmirsiniz. Yəni, dünyanın, demə olar, istənilən normal parlamentində bu dəqiqə iclaslar canlı olaraq göstərilir. Bu çətin bir şey deyil, iki kamera, YouTube canlı olaraq göstərilir və əslində siz maraqlı olmalısınız. Da xalq sizi seçibsə göstərirsiniz ki, biz sizə işləyirik filan, amma bunu eləmirlər. Çünki həm bilirlər ki, biabr olacaqlar, səviyyə o səviyyə deyil, həm də onlar narahatdırlar ki, bu insanları siyasiləşdirər. Hər gün canlı olaraq insanların Milli Məclisin iclaslarına baxmağı istər-istəməz insanlarda daxili siyasətə olan marağı artırar və fəallaşmış, siyasiləşmiş cəmiyyət isə yəni, bu ədalətsiz sistemi təftiş eləməyə başlayacaq. Bu da sözsüz ki, onlara sərf eləmir. Azərbaycanda xalq ilə prezident arasında çox möhkəm bağlılıq var, birlik var. Bu da sizin gözünüzə ox kimi batır. Siz bunu istəmirsiniz. İndi sən istədin, istəmədin. Bu mənim günahım deyil axı. Yəni, Avropada belə bir lider olmadığına görə onlar da paxıllıq eləyirlər. Ki, niyə Azərbaycanda bu var, bizdə yox. Bizdə ümumiyyətlə siyasi hakimiyyət belə bir illüziya yaratmaq istəyir ki, ölkədə ancaq bir siyasi mövqə var da. Məsəl üçün, biz televizora açırıq. Bir dənə siyasi mövqə görürük. Parlamenti açırıq, bir siyasi bir mövqə görürük. Yəni, adını da qoyublar xalq iqtidar birliyidir. Yəni ki, bu özü də ictimai həyata, belə deyək, totalitar bir yanaşmanın göstəricisidir. Digər bütün maraqlar, digər bütün siyasi baxışlar bastırılır və belə bir illüziya yaradılır ki, sanki burada başqa bir siyasi qüvvə yoxdur. Olan narazılıqlar da haradasa, belə deyək, texniki xarakterlidir. Amma sistemin mahiyyəti ilə bağlı, bu ədalətsiz sistemin mahiyyəti ilə bağlı hansısa fərqli fikirlərə yer verilmir. Digər sərf eləməyən siyasi fikirlər, siyasi qüvvələrin baxışları, yəni önə çıxmaq, onların siyasi olaraq önə çıxması əngəllənir. Siyasi hakim, həqiqi parlament isə bu kontekstdə, cəmiyyətdəki bütün bu siyasi maraq müxtəlifliyini, bütün bu siyasi müxtəlif siyasi qüvvələri bir araya gətirən müstəvir rolunu oynamalıdır. Yəni, bir platform olmalıdır. Yəni, hansısa bir qüvvə, hansısa bir maraq digərlərini əzib qırağa çəkib özünə sərf edən ədalətsiz bir quruluş yaratmamalıdır. Bu verilişə hazırlaşarkən Milli Məclisdə əyləşən deputatların, xüsusilə ayrı-ayrı partiya təmsilçilərin çıxışlarını araşdırdıq, dinlədik. Gördüklərimiz bir anlıq Türkiyə-Britaniya parlamentindəki görüntülərlə müqayisə etdik. Mənzərə təxminən belədir. İstər bir tərəf istərsə də başqa bir partiya adı altında parlamentdə oturanlar sanki bir partiyanın təmsilçisidir. Çoxsu ümumiyyətlə siyasətdən uzaqdır. Nə danışar, özü də bilməz. Danışanlar ya da nəzəriyyədən danışar, ya da ki, havaların yaman isti keçməsindən danışar. Yəni, hər şeydən danışarlar, bircə ölkə siyasətindən başqa.
Mən artıq hətta deməli Dövlət Departamentinin yazılarında Azərbaycandakı siyasi parlament siyasi partilərinin adlarının necə deyilmişdi onu heç bəlkə də bilmirəm düzgün olar düzgün olmaz onu dilimə gətirsəm amma onların hamısına cip partiyaları deyilmişdi. Bu gün bizim o Milli Məclisə baxanda sözsüz ki orada özünü müxalifət kimi təqdim edənlər var və yaxud da elə təqdim olunanlar var. Amma real olaraq onların fəaliyyətinə baxanda görürük ki, onlar əsasən qeyri-prinsipial məsələlərdən danışırlar, məmurları tənqid edirlər, amma sistemin əsaslarına toxunmurlar, əlində əsas hakimiyyəti cəmləşdirən insanlara toxunmurlar. Əslində bu mümkün də deyil, yəni ki, sən ora təyin edən adama qarşı çıxa bilməzsən ki. Yəni belə bir vəziyyətdə bu nominal müxalifətçilik deyər, buna cib müxalifəti deyən var, sistem müxalifəti deyən var. Yəni mahiyyət dəyişmir. Yəni bu nominal müxalifət daha çox hansısa bir ictimai fayda yaratmaqdan daha çox ictimaiyyətin manipulyasiyasına xidmət edirlər. Yəni bir növ hakimiyyətin əlində bir manipulyativ alətə çevrilirlər. Yəni özlərini belə deyək də alətə çevrilməsinə razı olurlar. Belə ki müxalifətçilik anlayışını ümumiyyətlə tərif edirlər. İnsanlar üçün bir müxalifət illüziyası yaradırlar, saxta ümidlər yaradırlar, hərəkətsizliyi təşviq edirlər və beləcə belə deyə də hakimiyyətə kömək edirlər. Bunun qarşılığında sözsüz ki mükafatlandırılırlar və bu mükafatın isə belə deyə də 4-5 nəfərdən başqa heç kimə faydası olmur. Hansısa bir ictimai faydasından söhbət gedə bilməz. Eyni zamanda istənilən avtoritar hakimiyyət ölkələrdə necə olur? Yəni adətən narazıları bölürlər, idarə edirlər. Burada da yəni narazı adamlardan, narazı qruplardan bəzi insanlar, qruplar seçilir, narazılar bölünür. İstərsəm ictimaiyyətdə belə deyək də o təzyiq azalır və bu formada yenə onlar hakimiyyətə deyək ömrünü uzatmaqda kömək edirlər. Daim siz seçiliniz dairələrin problemləri ilə maraqlanmalısınız, seçiciləri ilə görüşməlisiniz, dairələrdə olmalısınız. Və eyni zamanda mövcud olan problemləri də üzə çıxartmalısınız. İcra orqanlarının qabağına bunları çıxartmalısınız. Mərkəzi icra orqanlarının diqqətinə çatdırmalısınız. İcra edici hakimiyyətin başında duran prezident parlamentdə hər çıxışında hakimiyyətin digər qanadına, yəni qanunverici orqanın təmsilçilərinə öyüd nəsihət verir. Prezidentin bütün davranışları hakimiyyət qollarının üfüqi deyil, məhz şagili olduğunu mesajını verir. Deputatlar da özlərini ilk növbədə xalqa deyil, məhz prezidentə borclu bilirlər. Məsələn, xidməti vəzifəsini yerinə yetirərkən polis işçisini döyüb təhqir edən deputat Eldəniz Səlimov etdiyi hərəkətə görə birinci nə zərər çəkmiş nə də xalqdan deyil, məhz prezidentdən üzr istədi. Hakimiyyət parlamentin gücünü zəiflətmək üçün onu bilərəkdən bələdiyyə səviyyəsinə endirib və deputatları icra hakimiyyəti ilə birgə lokal problemləri həll etməyə yönləndirir. Buna görə deputatlar əslində bələdiyyənin görməli olduğu işləri həyata keçirirlər. Halbuki küçələrə, məhlələrə işıq çəkmək, asfalt döşümək qanunverici orqanın nümayəndəsinin işi deyil, yerli özünü idarə etmə orqanının görməli olduğu işdir. Bəla həm də budur ki, elə vətəndaş da deputatlardan bunu umur. Çünki deputatın nə işə cavabdeh olduğunu, vəzifəsini və funksiyasını bilmir. Odur ki, vətəndaşın deputatdan istəyi də, gözləntisi də parlament təmsilçisinin səlahiyyəti və funksiyaları ilə uzlaşmır. Seçicilərimizin müraciətləri əsasında asfalt örtüyü yenilənən növbəti ünvanlarımız bunlardır. Mirzə Fətəli küçəsi, Dalan 13, Həyət 3 və 6. Sakinlərin bizə yazdıqları məktub və müraciətlərin bir qismi məhz bununla bağlıdır. Küçələr və dalanlar var ki, illərlə işıqlandırılmayıb. Yaxud 8-10 ailənin yaşadığı həyətlərdə 10 illərdir asfalt örtüyü yenilənmir. Bu müraciətləri cavabsız qoymaq olmaz. Sağ olsun Yasamal rayon icra hakimiyyətinin rəhbərliyi təşəbbüsümüzə daim dəstək verir. Dillər təyin eləsinlər, amma ağıllıları təyin eləsinlər, tutalım, yaxşı ekspertləri təyin eləsinlər, çoxlu dil bilənləri təyin eləsinlər ki, bizi xaricdə yaxşı təmsil eləsinlər. Bizdə var da biraz özümüzü xaricilərə bəyəndirmək filan. Amma əslində bu çox kökündən yanlış bir fikirdir. Yəni, parlamentdə olan deputatlar yəni ekspert filan olmalı deyirlər. Burada əsas məsələ iradə məsələsidir. Yəni, o ekspert dünyanın yəni, dahi insanları hansı marağa xidmət edəcəklər? Əsas məsələ odur. Yəni biz ən ağıllı insanları ora yığa bilərik, ən güclü ekspertləri ora yığa bilərik. Amma sonuçda onlar kim onları ora təyin edibsə, ora halları hansı siyasi iradə aparıbsa, onlar o siyasi iradəyə xidmət edəcəklər.
Gələk əsas məsələyə. Müxtəlif siyasi baxışları təmsil edən və xalqdan mandat alan parlamentin bizə və ölkəmizə verəcəyi faydaya həqiqi parlament bizə nə verə bilər? Əgər həqiqi parlament olarsa, bu siyasi monopoliya birinci növbədə bölünər, yəni hakimiyyət bölünər. Hakimiyyətin bölünməsi, siyasi hakimiyyətin istər-istəməz iqtisadi monopoliyalarında, iqtisadi fürsətlərin də bölünməsi demək olar. Eyni zamanda həqiqi parlamentin formalaşması, əhalinin dövlətin idarə olunması barədə, yəni əhalinin geniş təbəqələrinin dövlətin idarə olunmasında öz maraqlarının daha geniş formada əks etdirən bir mexanizmi təmin eləyər. Həqiqi parlament olarsa, yenə dediyim kimi bu siyasi monopoliya bölünür və qüvvələr nisbəti, siyasi qüvvələr nisbəti dəyişir və bu azad məhkəmənin də inkişafı üçün belə deyək də üfüqlər açır, imkanlar açır. Parlamentin əsas funksiyalarına həm də ölkə ərazisində digər ölkələrin hərbi bazalarının yerləşdirilməsinə baxılması kimi məsələlər də daxildir. Hərçənd 10 noyabr gecəsində Rus ordusu torpaqlarımıza sülh məramlı adı altında daxil olanda nə prezident parlamentlə məsləhətləşməyə ehtiyac gördü, nə də ki deputatlardan kimsə bu məsələni parlamentdə qaldırmağa cəhd etdi. Parlamentin ən önəmli funksiyalarından biri də büdcənin formalaşdırılmasıdır. Başqa sözlə cüzdan hüququndan istifadə etməkdir. Hələ indiyə dək bizim parlamentarilərin müzakirəsinə çıxarılan büdcə layihələrinin ciddi mübahisələndirildiyini yaxud etirazla qarşılandığını görməmişik. Yeri gəlmişkən, Amerika tarixində Konqresin cüzdan hüquqlarından istifadə edərək dövlət siyasətinin dəyişməsinə necə təsir etməsinə dair nümunələr çoxdur. 1972-ci ildə Konqres quru qoşunlarının Vyetnamda saxlanılması üçün vəsait ayırmağa, prezidentin müraciətinə yox deyərək Ağ evi ordunu uzaq Asiya ölkəsindən çıxarmağa məcbur etdi. Çünki pula nəzarət edən parlament, büdcəni parlament qəbul edir. Bu deməkdir ki, icra edici aparatın, icra edici hakimiyyətin bütün fəaliyyətləri, bütün nazirliklərin, bütün komitələrin istənilən fəaliyyəti puldur. İstənilən addım pul olduğuna görə bu Milli Məclisə, parlamentə imkan verir ki, o addımları sorğulasın. Nəsə bir problem olan kimi həmin qurumun rəhbərini, nazirlərini, komitə sədrlərini çağırır və tələb edir ki, bu nədir də. Yəni, o özü də bir cavabdehlik tələb eləmək icra edici hakimiyyəti, yəni hökumətin belə deyək, daha məsuliyyətli, daha səmərəli, mən deyərdim, hətta daha ədalətli fəaliyyət göstərməsinə öz töhfəsini verir. Müxalifət olanda parlamentdə istər-istəməz özlərini yığışdırırlar, daha məsuliyyətli olurlar. Çünki onlar başa düşürlər ki, müxalifət, onların hər hansı bir səhvi müxalifətin qazandığı siyasi xaldır. Yəni, sən səhv eləyəcəksən, sən ədalətsizlik eləyəcəksən, o dəqiqə siyasi müxalifət orada onu kapitallaşdıracaq özü üçün, yəni ki, xal yığacaq və növbəti seçkidə bunu səsə çevriləcək və bu istər-istəməz hakimiyyəti, belə deyək də, daha məsuliyyətli, daha düzgün davranmağa sövq gəlir. Bu da nəticə itibarilə idarə etmənin təkmilləşməsinə gətirib çıxarır. Lap əvvəldə də deyildiyi kimi, həqiqi parlament, yəni millətin özünün seçdiyi vəkillərin məclisi bir xalq üçün həm də azadlıq və ləyaqət məsələsidir. Böyük bir toplumun iradəsini heçə saymaq, seçmək hüquqlarından məhrum etmək, azadlığını əlindən almaq, onun ləyaqətini təhqir etməkdir. Seçki adlı tamaşa ilə qurulan parlament heç zaman nə xalqın iradəsini ifadə edər, nə də onun maraqlarına xidmət edər. Parlamentdə həqiqi müxalifət partiyalarının fraksiyaları formalaşmayınca biz fərqli siyasi yanaşmaları görməyəcəyik. Problemlərin mahiyyətini deyil, 10-cu dərəcəli nöqsanlardan bəhs edən çıxışları dinləyəcəyik. Saxta mandatla məclisdə oturanlar vətəndaşın maraqlarına deyil, onlar təyin edənlərə xidmət edəcəklər.